Hele böyle tesadüfi değil. Azerbaycan'da seçilen prezident seçicileriyle Rusya'da seçilen prezident seçicilerinin arasında simvolik 40 günün olması. Bu 40 gün Azerbaycan'ın Rusya hediyeler dönemidir. Ukrayna'da mühim qələbə əldə edə bilməyən Rusiya həm də beynəlxalq ictimaiyyətdə, beynəlxalq arenada, beynəlxalq hüquqda heç nəyə nail ola bilməyən təbii ki, keçmiş əyalətlərindən və özünə oxşar hakimiyyətlərdən hədiyyələr gözləntisindədir və bu hədiyyələri almaq istəyindədir. Azərbaycan tərəf bildirmir, təbii ki, Azərbaycan Rusiya tərəf imperiya, yəni metropoliya koloniyalarına göstərişlər verir və bu göstərişləri mesajlar formasında verir. Özümüz həll edirik, özümüz bilərik, mən bilərəm, İlham bilər, İlham Əliyev bilər, biz ikimiz bilərik. Və bu nəyin süsiver qüvvələrdir ki, əgər üçüncü tərəf yoxdursa, yəni düşmən tərəfi yoxdursa, nələrin süsiveridir? Yəni bunlar aydındır. Mən sizin efirdən demişdim və bir də iddia edirəm ki, martın 17-sinə qədər Azərbaycan tərəf get-gedə Rusiyanın dedikləri mesajlarla oturup durmak məcburiyyətindədir. Çünkü Azərbaycanın siyasi hakimiyyəti Rusiya tərəfi 1993-cü il 4 iyununda təyin edilmiş hakimiyyətdir. Onun davamıdır, onun budaklarıdır, onun nə bilim yarpaqlarıdır, necə istəyirsiniz elə bilin. İndi bu faiz haçan gələcək, haçan bu hakimiyyət gedəcək, hökmən gedəcək, hökmən rədd olacaq. Hökmən Rusiya imperiyası məhvə gedir və olacaqdır. Bu təbii ki, bu zaman məsələsidir, amma martın 17-sinə qədər Rusiya siyasi hakimiyyəti Azərbaycana verdiyi ödənişlərin əvəzini istəyir və vermək və gözləməkdədir və gözləyir də. Siz də bilirsiniz, mən də bilirəm, hamı bilir, ayrı insanlar hamısı bilir ki, Rusiya tərəf hər gün bəyanatlar verir və Azərbaycan tərəfindən heç bir Nə bir protest yoxdur, nə bir əks düşüncə yoxdur, nə bir Yoxdur. əks düşüncənin, bəli, heç Bəli. bir mesaj da yoxdur. Bəli. Yəni ver geri. Brilyantlarımı qaytar. Bəli, brilliantlarımı qaytar, bəli. Bu heç bir şübhəsiz ki, belədir. Təbii ki, hadisələr belə davam edir. Amma haçana qədər, təbii ki, Azərbaycan xalqı deyənə qədər. Və çox təəssüf ki, çox təəssüf ki, indi deyəcəklər yenə dostlarımız, elə biləcəklər ki, bunların hamısı ki, mən sizinlə öncədən danışıram, ki, nəsə burada bir plan var. Yox, Azərbaycan siyasi müxalifəti deyir ki, seçkilər saxtadır. Bunu tək Azərbaycan müxalifəti demir, bunu bütün dünya ictimaiyyəti bilir. Nə etmək lazımdır, orasını demir. Haçan protest edirik, bunu da demir. Nə etməliyik, bunu da demir. Hara gedirik, bunu da demir. Elə deyir ki, saxtadır. Bunun Nə bilim, Daşkəsənin kəndində də deyirlər, nə bilim, Naxçıvanın da bir Uzuqar kəndində deyirlər. Bunu hamı deyir ki, saxtadır, bunu hamı bilir də. Bilən şeyi, yəni hamını biləni deməyə nə var ki? İndi gəlin oğuluq, əgər yaxşı övladları yıxsa Azərbaycanın, gəlin çıxış yolu göstərək. Nəyə etməliyik? Azərbaycan doğrudan da Rusiya lokomotivinin, imperiya lokomotivinin, terror lokomotivinin, SSRİ lokomotivinin quyruğudursa, üzr istəyirəm, dövlətə aid biraz çətindir belə sözləri demək. Amma faktiki belədir də. Yəni, Azərbaycan siyasi hakimiyyəti davranışı ilə, əgər bu gün bütün dünyanın terror ölkəsi bildiyi Rusiya bir protest demirsə ki, xeyir ola buradasan, çıx ged öz xarabağa, öz evə ged, sizə qoşun lazım deyil, 2000 nəfər burada niyə saxlayırsınız? Siz də, mən də bilirəm, Deep State-dən də baxırıq və hər yerdən görürük ki, Ruslar Qarabağda, gözümüzün, canımız Qarabağda, ürəyimiz Qarabağda baza yaradırlar. Yəni, burada heç bir ikinci fikrə bir şübhə yoxdur. Rusiya imperiyası, Rusiya Federasiyası desinlər, yəni dövlət olaraq BMT-nin tanıdığı, halbuki heç BMT-nin üzvü, Rusiya Federasiyası BMT-nin yeri gəlmişkən, deməli, təsisçisi deyil. BMT-nin təsisçisi Ukrayna və Belarusdur. Ona görə 54-cü ildə. Neyse, uzun məsələlər, çox məsələlər var. Fakt odur ki, bugün Azərbaycan tərəfinin nə cürəti, nə qabiliyyəti, nə sərbəstliyi, nə səriştəsi, nə bacarığı çatmır ki, desin ki, xeyir olsun, siz bizim ərazimizdəsiniz. Konflikt bitmişdir. Müzəffər 5-ci, 15-ci dəfə qalibdir.
seçilmiştir. 99,9 faiz seçilib. Bütün Azərbaycan xalqı deməli hamısı seçir, seçib. Heç olmasa bunu desinlər də. Hamımız bilirik, yalandır. Yəni bu yalan olmağını bütün dünya bilir. Və çox təəssüf olsun ki, ən ağrılı bilirsiniz nədir Sevinç xanım? Ağrılı olan budur ki, milli demokratik kəsim bilir ki, saxtadır və deyir ki, saxtadır. Amma nə etmək lazımdır demir. Bax, bax, bəla budur. Nə etməliyik? Sabah nə etməliyik? Tanımayın və təzə seçki çağırmaq. Bunu heç kəs demir, bəli. Əlbəttə, bütün qərb gözlüyü. Yalnız tanımırıq, deyir. O bax, soyut. Tanımırıq, hamı tanımırıq. Mən eşitirdim sizin səsinizi bayaqları ki, Böyük Britaniyanın güya baş naziri təbrik eləyib, təbrik filan eləmir. Çox Olaf Scholz da təbrik eləmir. Olaf Scholz deyir ki, mən sizi Münxendə gözləyirəm, Münxendə gözləyirəm. Orada bir təbrik sözü yoxdur. Demokratiya sözü yoxdur. Dünyanın heç bir demokratik dünyanın heç bir üzvü, heç bir kəsi demokratik seçki sözünü işlətmir. İşlədə bilməz axı. Axı bunu İlham Əliyev hamıdan gözəl bilir ki, heç bir demokratik seçki yoxdur. İlham Əliyev bilir ki, demokratik seçki yoxdur. Bütün dünya bilir demokratik seçki yoxdur. Və bizim əzizlərimiz, biz də, yəni mən də sizlə, mən də axı CPC-yəm, də hamımız bir yerdəyik, də hamımız. Yəni millətin düşünən şəxslər demirlər ki, sabah nə etmək lazım? Nə etmək lazım? Mən deyim nə etmək lazım? Konstitusiya palatası yaradın, heç bir partiyalar birləşməsin. Azərbaycan konstitusiyası zorlanır. Hər gün zorlanır. Niyə Amerika konstitusiyası 200 nə bilim neçə ildir? 260-70 ildir. Bir nəfər 13 cümləni dəyişə bilmir. Amma bir nəfər götürür, yazır ki, ömürlü prezident seçilə bilər. Yox, seçilə bilməz. Götürün, heç nə lazım deyil. Azərbaycan Konstitusiya Palatası yaradın. Azərbaycan Konstitusiyası zorlanır. Azərbaycan Konstitusiyasını qaytaraq ilkin qəbul edilən, müstəqillik aktına qədər qəbul edilən müstəqillik aktı dövründəki Konstitusiyaya qaytaraq və bu bazada birləşək. Başqa nə lazımdır ki? Bizə heç nə lazım deyil ki? Azərbaycan Konstitusiyasını İlham Əliyev zorluyur. Hər gün zorluyur. Təbii, yenidən zorladı, bir daha zorluyur. Hamımız bilirik ki, zorluyur. Hamımız deyirik bunu. Amma nə etməliyik? Konstitusiya Palatası yaradırıq. Hamımız birləşirik Konstitusiyanın ətrafında. Konstitusiyanı pozmaq olmazdır. Pozub, deməli, cinayətkardır. Pozanlı bu gün də cinayətkardır. Təbii ki, böyük cinayətkardır. Həmin o müəllimələr, nə bilim, şagirdlər, tələbələr, valideynlər 10 dəfə səs vermişəm nə deməkdir? 3 dəfə səs verdim, 5 dəfə səs verdim. Bunun hamısı cinayətdir təbii ki. İlxan bəy, ABŞ Konstitusiyası 237 yaşı var. Yəni 7-nin 3-ün səhifəni bəli. Yəni amma söhbət ondan gedir ki, həqiqətən də mən də hesab edirəm ki, bu gün onu deməyən, başlığa çıxarmayan, Facebook postunda əsas şüar etməyən, yeni seçki çağırılsın, yeni seçki tələbi, həqiqətən bunu deməyən çox belə deyək də çox suallar yaratmış olur. Lakmus kağızı bu saat budur. Tanımırıq, qeyri-demokrasi keçib, karusellər olur. Nənəm də bilir, babam da bilir, ATƏT də bilir, Aşba da bilir və s. Azərbaycanda bilməyən yoxdur. Bu günləri, bəli, aparıcı qüvvə, həmin o paravoz dediyiniz, həmin o qatar dediyiniz, lokomotiv dediyiniz onu deməlidir. Sən cəmaatı ardınca aparırsan, sən bunu deməlisən ki, seçki olmayıb, tanımıram və yeni seçki tələb edirəm. Bax, bugün bunu demək lazımdır. Baxın Əziz kim bunu deyir və baxın kim bunları demir və özünüzü sual verin, nə üçün demir bunu? Yox, mən təbii ki, inşallah təbii ki, keçdiriz. Onsuz da bir həftəyə, üç günə, beş günə Azərbaycan müxalifəti öz fikirlərimi bildirməlidir. Onsuz da gizlənməklə, nə bilim, qıraqdan baxıram, yandan baxıram, filan bucaq altında baxıram. Bunlar onsuz da keçən şeylər deyil. Bu günləri, bax bu gün, buna iki fakt deyirəm sizə. Sovet qoşunlarının Əfqanistandan çıxmasının 35 illiyidir. Və əzizimiz, dostumuz, Azərbaycanın fəxri olan Qubat bəyin həbsin bu günləri Nərimanov məhkəməsi 3 ayda uzatdı. Və bu günləri adamı yandıran odur ki, siyasi ictimaiyyət, milli elə, əvvəla heç kəs özün nə ana, nə xala, nə dayı, nə bacı müxalifət hesab eləməsin. Problem, milli elita problemidir. Heç kəs boynuna götürməsin ki, elə mən mənəm güyə, mən deməsəm güyə olmur, mən dəyişməsəm olmur. Problem Sevinç xanımında, mənim də, ürəyi Azərbaycanın yanan hər bir kəsindir.
Çox xahiş edirəm ki, Azərbaycandakı dostlarımız, o cümlədən AXCP-dəki dostlarımız, mənim şəxsən ola bilsin siz yaxın deyilsiniz. Mən hamısının həm hökumətdə olmuşam, dostluq, qardaşıq, sağ olsunlar, ağır günümüzün sahibi olublar. Yəni bunu biz itirmirik. Amma Azərbaycan milli demokratik kəsimi hər kəs bilməlidir ki, bəla hamımızın bəlasıdır. Və yalandan demək ki, mən nə bilim, anam müxalifətəm. Sözdə deməyə nə var axı? Sözdə demək çox asan deyə. Amma gəlin, çıxış yolu varmı? Çıxış yolu əlbəttə var. Çıxış yolu bilirsiniz nədədir? Çıxış yolu ondadır ki, Azərbaycan əhalisi, xalqı, Azərbaycan Respublikasının vətəndaşları ağır durumdadır və bu Azərbaycan siyasi müxalifətinə və elitasına bir paydır. Azərbaycan siyasi hakimiyyətinin huşu kəssəydi, 39 milyon, 40 milyon ton neft istehsal edəndə aparıb dağ kəndlərində Olimpiya stadionları tikməzdi. Yalancı, toza, torpağa, daşa, quma və bu günlər Azərbaycan sabahların sağlıq olsun inşallah. Mən istəməzdim bunu, amma bu buna gedir də. Yay aylarında Azərbaycan büdcəsində kəsirlər yaranacaq. Yox, bugün etiraz etməyim, nə vaxt etiraz etmək? Bundan yaxşı və şərait var mı? Bu saat bu gedəcək Münxenə, Münxen təhlükəsi konferansına. Dünya liderləri orada. Göstər ki, Azərbaycanlı cəmiyyət etiraz edir də. Çağır bu etirazı. Bax, seçkiyə get, səni buraxmasın, de ki, məni buraxmadı. Çağır etirazı, heç olmasa buraxmasın, səni de ki, məni etiraz keçirməyə buraxmadı. İstəyirdim, mən istədim. Şəhərin mərkəzində Azər Qasımlı keçirirdi, Bəxtiyar Hacıyev keçirdi, Rüfət Səfərov keçirdi, düz göbəyində, nə meydanıdır ora? Bax, heç olmasa bilirsiniz. Fəbarələr meydanında. Mən bilirsiniz. Çıx bunu bir etiraz etmə. Başqa nə vaxt etiraz etməlisən? Bundan da çox oyanası olarmı? Yəni, qoyaq kənaraya 300-ə yaxın bizim siyasi məhbusumuz var, Qubad Badoğlumuz var, Bəxtiyar Hacıyev. Seçkimizi uğurlayıb, tələm tələsik özünə inaqurasiya keçirib. Daha çox sən onları ekranlayasın. Bax, bu 3 ay mən buradan deyirəm və Azərbaycan xalqının və efirimizin hər bir iştirakçısının məsuliyyətidir. O cümlədən mənim və sizin. Qubat bəy həbsxanada ölə bilər. Qubat bəyin vəziyyəti yaxşı deyil. Doğrudan yaxşı deyil. Çəliklə gəzir. Şəkəri də yüksəkdir. O ürək məsələləri də bilirsiniz. O travma nəysə çox şeylər var. Yəni bu açıq məsələdir. Çünki Zibeydə xanım əsas vəkili də bu barədə yazmışdı. Qardaşı da təsdiq eləyir. Özümüzü də yəni ailə üzvlərindən bildiyimiz məsələlər də budur. Bu günləri Nərmanov rayon məhkəməsi bəli Azərbaycan siyasi hakimiyyəti Azərbaycan milli elitasının dünyəvi bəşəri hətta mən deyərdim alimin öldürmək istəyir. Ona görə öldürmək istəyir ki, bu alim kimdir? Alim dünyanın problemlərini həll etməyə qadir olan şəxsə deyirlər. Elm bütün problemlərin asan yoludur və alim, elmlə alim eyni şeydir də, yəni bilirsiniz, eyni kökdən gəlir. Qubad İbadoğlunu ona görə öldürmək istəyirlər ki, Qubad İbadoğlu deyir ki, siz oğrusuz. Bəli, oğrudular. Təbii ki, oğrudular. Azərbaycan büdcəsinə son 30 ildə 450 milyard dollar pul gəlib. Azərbaycanın... Erxan bəy, mən deyim deyimsə... də, niyə eləmirlər? Deyim isə sizə. Deyim mi? Əvvəla, siyasi məhbuslarla bağlı başlarının altına yastıq qoyurlar. Deyirlər ki, döz, səs və çıxartma Novruz bayramında azad edəcək. Mən bunu təxmin edirəm. Mən bu rejimi kimi tanıyıram. Siz görürsünüz ki, mən nə proqnoz verirəm, düz çıxır da. Bildirəm, bir izləyicimiz yazmır, siz bunlar haradan bilirsiniz. İnaqurasiyanı düz demişdiniz. %100. Ovcum kimi bunları tanıyıram da artıq bu rejimi. Bu proqnoz edilən bir rejimdir. Bu saat bunlar bunu deyirlər, əminəm, adım kimi, ki səsivi çıxartma, cıngırıvı çıxartma, onların hamısını azad edəcək. Səsivi cıngırıvı çıxartma, sən yoxsa ki, bax, qeydiyyatı əlindən alacaq, reyestrdən keçirilməni. Nə üçün? Çünki bu hakimiyyət üçün hava su kimi əhəmiyyətli bir hadisədir. Bugün bunlar bunun üstündən su içmək istəyirlər. Seçkini uğurlamaların üstündən. Falsifikasiya etdim. Heç birimiz etiraz etməyəcək. Və onlar etiraz da etmirlər. Ağıllarını da gətirmirlər. Heç bir dənə meriyə məktub yazmırlar. Meriyə məktub yazmaq 30 saniyəli bir işdir. Sən yaz, qoy meriyə sənə yazsın ki, icazə vermə. Onu da etmirlər.
Sonra deyirlər ki, yox filan kəs hökumətlə sövdələşməyə gedib. Bundan böyük hökumətlə sövdələşmə olar mı? Yəni sən Valla birisi nə seçsem hökumət nə istədi akıda elədi də. Cınqırını çıxartmır bugün bizim müxalifətimiz. Osman yok qızlarla, tabii Tural ki sadıqlarla tabii ki müharibə ilə məşğuldular. tezli gece tezli tabii ki müəyyən açıklamalar olacak İş olmalıdır. işdən keçəndən sonra olacaq da. İş işdən Yok keçəndən sonra mitinqdə çağırılacaq. Tədbirdə rasiyamız olacaq. İstefa qışqırmaq da olacaq. İndi demək lazımdır istefanı. İndi hakimiyyətin taleyi həll olunur. Oğurlanıb, dünya deyir ki, seçki olmayıb, falsifikasiya olub. Harda da siz Azərbaycan de deyin. xalqı? Hiç olmasa siz de deyin ki olmuyor. Ama demir ya. Deyebilmirler. De Bir neyse. Ben tanımırıq. deyebilmirim. Tanımırıqla iş Nerede keçmir axı. deyebilmirler. Sən tanımırıq deməlisən, istefa deməlisən. Deməlisən ki, mənim seçki hüququmu qayta. Meydana çıxın deməlisən, biz yeni seçki tələb edirik. Razıyam sizden. Tabii ki razıyam Sevinç Hanım. Doğrudan da vəziyyət acınacaqlıdır. Çok acınacaqlıdır. Özü tək bilirsiniz yenə də deyirəm ama fikrə qayıdıram ki kim söz boynuna götürməsin ki mən bu millətin güya problemlərini həll etməyə alternativ düşüncə lazımdır. Milli elita bu gündə deyə bilirsiniz. AXCP, qeyri AXCP, Milli Şura adın fərqli qoymaq olardı. Ama bütövlükdə milli elita özür istəyirəm telefon söndürürəm. Milli elita fikrin bildirməlidir və hər birimiz təbii ki, cavabdehi bu gün baş verənlərə. Çox təəssüf olsun. Bilmirəm nə Novruz bayramına baş verəcək, amma fakt odur ki, məsələn, bu Heç nə günlər baş dediyimiz verməyəcək Novruz Qubat bayramında. bəyin Aldadırlar sadəcə olaraq. Qubat bəyin deməli vəziyyəti doğrudan yaxşı deyil. Bu hər bir dostumuz, tamaşaçımız bilsin. Və yenidən təkrar olaraq 3 ay müddətinə. Özü də yenə həmin maddəni utanmaz utanmaz. Çox utanmaz. Belə üzr istəyirəm. Həyasızcasına. Bu nə məhkəmədir ki, həyasızcasına bir də təkrar edir ki, Qubat bəy güya saxta pul kəsdirirmiş. Belə çox belə səfeh. Hamı da bilir, hamı bilir ki, günahsızdır. Hamı hər şeyi bilir və heç kəs heç nə eləmir. Bax, bədbəxtçilik bundan ibarətdir. Dəhşət bundan ibarətdir. Və əgər özü, sən müxalifət nə demək? Müxalif sözü ümumiyyətlə ərəb dilində nə deməkdir? Alternativ düşüncə deməkdir. Sən əgər bu günlər deyilsən, seçki saxtadır, İkinci yolu göstər. Neynəmək lazımdır? Deməli bunları qovmaq lazımdır. Deməli bu cinayətkarı rədd eləmək Tanımırıq, lazımdır. gedin yatın. Böyle bunu derler. Biz tanımırıq. Nereden Seçkidir, anladın? gedin yatın. Biz seçkin tanımırıq, gedin yatın. Ne kadar yatmak olar? Ve Elhan Bey, çok teşekkür ederim bunlar dizi. Biz bunu hakikaten planlaştırmamıştık Yok, bu şey. təbii Ben ki, sen hep vatandaş bir başlayacaksın. mövqeydi. Elhan Bey, ben ama kayıtmak istedim. O biri mövzulara itiraz eləmirsiniz sen. Buyurun, elbette buyurun. Bu siz nə baş çıxardırsınız? Niyə görə bu katamitanı atıb ortalığa? Bu Rusiya heç nə elə belə etmir. Deyir, əgər piyesdə silah peyda olursa o atacaq, elə deyil mi? Yəni bu nə məsələdir? Katamitaya bu saat bəyanat yayıb. Katamita Azərbaycan katamitanın üzvü deyil. Ermənistan katamitanı yaxın buraxmır. Bir il yarım da onları qoymur oraya. Katamita deyir ki, orada ciddi bir müharibə baş verə bilər və təcili sülh lazımdır. Nəyin başlanğıcıdır bu? Sevinç Hanım, o Çexovun hikayesindəkin deyirsiniz de, yani xalçanın üstündən birinci səhnədə tüfənc asılıbsa, demə, hökmən o tüfənc hökmən hardasa, hansısa səhnədə güllə atacaq. Nə deməkdir? O deməkdir ki, yani Rusiya özün bölgəmizin aqsaqqalı hesab eləyir. Yani siz kimsiz? Yani erməni kimdir, Azərbaycan kimdir? Təbii ki, Azərbaycanın biraz daha özünə bu günləri uyğun daha yaxın bildiyi üçün biraz güya ki, indi bilirsiniz, elə bir ki, üzr istəyirəm, çox üzr istəyirəm. Yəni, yadınıza gəlir o Beck filmi var, Mikhail Bulgakov'un. Tarakan yarışdırır da, yəni sən biraz qabağa get, sən biraz geri get. Onsuz da mən istənilən halda bu stəkanı qoyacağım sizin üstünüzə. Güya, yəni, Rusiya belə hesab edir ki, Azərbaycan da əlindədir, güya Ermənistan da əlindədir, KTMT nə bilim anlayışı ilə. Ama tabii ki, bu günleri Erdoğan, Cənab Sayın Erdoğan, Misir'den demeli Ankara'ya uçanda təyyarədə bir beyanat verdi. Ben izleyirdim onu. Ve beyanat verdi ve bildirdi ki, üst örtülü bildirdi ama açık metinden dedi ve üst örtülü bildirdi. Ki bizim regionumuzda Gərb değerler olacak.
Ve açık dedi ki, bizim Amerika ile yakınlaşmamız devam edir. Amerika Senatı ve Kongresi Türkiye ile bağlı son günler yaxşı kararlar verir. O cümleden Avropa Birliği, bilirsiniz Aşko'daki Türkiye müəyyən mənada belə deyək, kart blanş verilməsi və müəyyən məsələlər. Ən ağır vəziyyətdə bu mənada Azərbaycan qalacaq. Və hər bir düşüncəli və bugün bizim efrimizə baxan hər bir Azərbaycanlı düşünən Azərbaycanlı. Onun da qul elə həmişə quldur da. Qul həmişə qandalın sevər, qul nə bilim, qul olmağına sevinər, qəbul edər. Amma düşüncəli insanlar son məqamda əgər hərəkət etməsələr, əgər bir sıçrayış deməzdim, heç olmasa protest bildirməsələr, təbii ki, son anda pis vəzifdə qalacaqlar. Deməli, öz abardajına, yəni öz yanına götürür. Türkiyə bunu gizləmir, Ermənistanı. Bilirsiniz, bugünləri deməli Miger Grigoryandır gərək. Onu bir də deyin, onu bu cümləni bir də deyin. Türkiyə Ermənistanı himayəsinə götürür, belə bir şey deyil. Əlbəttə abardaja götürür, əlbəttə götürür. Himayəsinə. Ermənistanı əlbəttə, Türkiyənin xəbəri olmasa Ermənistan Qazaxıstanla və bugün sağlı olsun görəsiniz yaxın həftələrdə. Mən heç bilmirəm, getdi-getmədi, Paşinyan Qazaxıstana səfəri gözlənilir. Ermənistan Müdafiə Nazirinin Qazaxıstanla deməli müqaviləsi imzalanıb. Təbii ki, bunlar hamısı Türkiyənin istəyi ilədir. O cümlədən bu günləri İbrahim rəisi və Rusiya və İran hər gün bəyanat verirlər ki, hər gün, Türkiyədən fərqli olaraq, hər gün bəyanat verirlər ki, regionda yad qüvvələrin, yad qüvvələr bunlar nəyə deyirlər? Mən azad olmaq istəyirəmsə, mən yad qüvvə qəbul edirəm. Ya siz, yəni biz nə isə, siz də vətəndaşlıq qəbul eləmirsiniz, mən də eləmirəm. Hər birimiz ürəyimiz Azərbaycanla döyünür, regionumuzla, vətənimizlə, nə bilim, Allah rəhmət eləsin, valideynlərimizin qəbri ilə döyünür. Bizim, yəni biz beləyik, Azərbaycanlılar belədir. Hər gün biz vətənlə bağlı düşünürük. Bizim axı başqa nə marağımız ola bilər ki? Və rəisi, bu günləri Miger dedi, gərək ki, vice-premier, yəni Paşinyanın mavinin qəbul edir və bildirib ki, regiona yad qüvvələrin gəlməsi dözülməzdir, biz buna icazə verməyəcəyik. Eyni zamanda, deməli, Rusiyanın Xarici İşlər Nazirinin mavini bəyanat verir, eyni zamanda İranın prezidenti bəyanat verir və eyni zamanda Zəncilanda atışma olur. Hamısı təbii ki, deməli, regiona istək bundan ibarətdir ki, biz burada dəli nəzərik, belə gəzərik, biz istəyərik 100 il, 1000 il, nə bilim, tayfamızı təyin eləyəcəyik, qohumlarımızı təyin eləyəcəyik, istədiyimiz formada seçkilər keçirəcəyik və çox təəssüf olsun. İndi deyəcəklər, yəni ki, mən də müxalifətəm də, müxalifət olmasam 31 ildir nə işim var, mənim çöllərdir. Ya sizin, ya mənim, ya digər minlərlə Azərbaycanlı, düşünən Azərbaycanlı bu günləri İsveçlədə, İsveç, Avropanın və dünyanın hər yerində. Yo, bilirsiniz, müxalifət olmaq uğrunda mübarizə aparmamalıdır. Müxalifət hakimiyyət olmaq uğrunda mübarizə aparmalıdır. Ad üstündə mübarizə getməlidir. Bu saat dava kimdir? Müxalifət onun davasıdır. Mahiyyəti üzrə müxalifət alternativ düşüncə deməkdir. Nə deməkdir müxalifət? Azərbaycanda bax, mən gəlin, mən rəsmi bəyanat verim. Öz adımdan verirəm. Azərbaycanda baş verən bədbəxtliklərin əsas səbəbkəri müxalifətdir. O cümlədən. Elə deyil bəlkə. Yaxşı, bunlar banditdirlər. Bunlar oğrudurlar. Bunlar görməmişdirlər. Bunlar pul hərisidir. Bəs biz neyə bilirik? Bəs biz necə xilas etməliyik? Hanı bizim konsepsiyamız? Hanı bizim ortaya qoyduğumuz təkliflərimiz? Hanı bizim sabah, birisi gün və tabirisi gün edəcəklərimiz? Hanı bizim məktublarımız? Məktub yazmaq, bəyanat yazır, mən də deyirəm. Tamam, Allahın dostu ki, Ukrayna prestasının 90% yazıb ki, Əliyev özünü seçdi, Əliyev özünü seçdi, seçdi, seçdi. Amma ikinci bir fikir yoxdur. İkinci bir düşüncə yoxdur. Seçdi, bəs seçdi də, yəni bilirsiniz, dırnaq arasında. Seçdi və seçilməmək üçün nələr edildi? Heç nə edilmədi. Yəni, sözdən əmələ keçmək, bunu hamı deyə bilər. Politolog hamı ola bilir, rəy söyləmək, bəyanat gəlmək hamı ola bilir, əmələ keçmək. Sən axşam qədər nə qədər istəyirsiniz, şeyin nə demək olar, nəsr dedin olar. Nə vaxt qalxırıq ayağa?
Mən. Nazım ne demek olar, politolog da olmak olar, 5 tane dil de bilmek olar, 15 defa danışmak da olar, 105 defa istiyorsunuz, böyle ne bileyim, Roma İmperiyası'nın tarihini danışaq, Şərq İmperiyası, bugün ne etmeliyik? Bugün biz edə biləcəyimiz Konstitusiya Palatası yaratmaqdır. Heç bir siyasi qüvvə, heç kəslə birləşmək lazım deyil. Bizim ana yasamızın ətrafında birləşməliyik. Ana yasamızın əsas xətti bundan ibarətdir ki, hakimiyyətin mənbəyi xalqdır. Heç bir dövlət başçısı iki dəfədən artıq seçilə bilməzdi. İlham Əliyev bunu dəyişdi. Dəyişdi, 2008-ci ildə dəyişdi. İlham Əliyev Azərbaycan Konstitusiyasını zorladı. Necə ki, üzr istəyirəm, ifadəmə görə sizə Allah bağışlayın. Necə ki, insanları yataqlarında çəkdilər. İnsanları, nə bilim, biabr elədilər, terror elədilər. Bugün də qorxudurlar. Bugün də qorxutmaq istəyirlər. Hər bir kəsi qorxudurlar. Qorxutmaq istəyirlər. Bəziləri, yəni, dözə bilir axıra qədər, kimlərsə daha dözə bilmir. Baş verə biləcək hadisələr hər bir kəsin və 100 il bilirsiniz biraz belə danışıram, əsəbləşirəm. Biz axı dünyanın birinci demirəm, əddeş, müsəlman dünyası demirəm, şərq dünyası demirəm. Dünyanın 22-23 dövlətindən biri olmuşuq ki, parlamentli dövlət yaratmışıq. 1918-ci il may ayının 28-ci. Və bugün bizim hamımıza ayıb olsun. Çox ayıb olsun. Çünki dünya şöhrətli Quba Dibadoğlu'nun həbsi 3 ayda uzadılıb və utanmaz utanmaz Nərimanov məhkəməsi deyir ki, saxta pul kəsir. O birisini atıbla qırağa. Onu ikinci maddəyə çeviriblər ki, güya ekstremist dini ədəbiyyatda saxlayırmış. O ikinci maddədir. Yerini dəyişiblər. Quba Dibadoğlu pul kəsdirirmiş. Quba Dibadoğlu'nun üzr istirəmi ola bilsin bunu deməməliyəm. O mənim dostumdur deyə bilərəm. Quba Dibadoğlu London İqtisad Universitetində əmək haqqı, mən valla Azərbaycanda heç 10 ilə insanlar Quba Dibadoğlu'nun bir ayağı qazandığı maaşı qazana bilmirlər. Həm də baş müəllim idi, həm də professor, həm də əlavə magistr kursları filan filan. Quba Dibadoğlu'nun belə bir marağı ola bilməzdi. Mümkün deyil və Azərbaycan o dövlət deyil ki, orada kimsə nə isə nə. Belə də bilirsiniz, gülünc, amma bu günləri heç bir siyasi partiya nə bəyanat vermir, nə küçələrə çıxmır. Nə bir fikir bildirmir ki, bu nə məhkəmədir, bu nə oyuncaqdır, bu nə düşüncədir? Hansı əməllə Quba Dibadoğlu, haradadır onun çap makinası, onu bizə də göstərin. Bizə də göstərin, çap elədiyi istiqrazların nömrələrini də göstərin, biz də görək də. Dünya şöhrətli alimi, professoru soxublar içəri, üzr istəyirəm. Girov deyə, yəni bilirsiniz, girovdur. Təbii ki, yəqin ki, siz də, mən inanıram sizə və sizin proqnozlara, ola bilsin, yəqin Novruz bayramında, nə bilim, su çərşəmbəsində, o çərşəmbəsində deyəcəklər ki, İlham Əliyev, böyük şəxsiyyət, dünyəvi şəxsiyyət, bu günləri ürəyi açıldı, kefi istədi. Yo, mən demirəm, mən demirəm, buna hakimiyyət deyir. Mən fikirləşirəm ki, hakimiyyət belədir də, onlar həmişə belə aldadırlar. Elə siz fikirləşdiyiniz gözdə, çoxu... Gözdə bayramdır, hə, amma cınqırıbı çıxartma. Əsas idi ki, indi, bax, cınqırıbı çıxartma. Nəyi çıxartma, hara qədər çıxartma? Prezident seçkisinin məsələsi həll olunana qədər. Ay, Seviz xanım, üzr istəyirəm sizdən, ay bacım, ay ana, ay qardaşım, ay dostum, hər bir vətəndaş. Azərbaycan 39 milyon ton neft istehsal eləyirdi, daha doğrusu çıxarıb satırdı. Bugün Azərbaycan neft istehsalı 3-də 1 düşüb. Azərbaycanın beynəlxalq valyuta fondundan sabah bürsün pul istəyəcək. Təbii ki, Azərbaycan iməkliyə iməkliyə gələcək aşbıya. Təbii ki, Azərbaycan yarım ilə, bir ilə qaça-qaça və yürə-yürə gələcək Avropaya. Təbii ki, gələcək. Azərbaycanın başqa çıxış yolu var. Azərbaycan pulu haradan götürsün Azərbaycan? Azərbaycan bütün pulu Azərbaycan gələn pul kütləsinin 4-də 3-ün yoğurlayıb. Öz hesablarında saxlayır haradasa. Belədir də, yəni bu faktdır da. Və sizin ağlınıza, bizim ağlımıza nə gəlib ki, bu rejimi, nə bilim, gözləyək hələ görək nə olur, Ukrayna haçan qələbə çalır. Ukraynanın qələbə çalması heç Ukraynadan birbaşa asılı deyil. Ukrayna təbii ki, fədakarlıq göstərir, döyüşür, döyüşəcək inşallah, həmişə döyüşəcək. Yəni azadlı, azad insan tamam başqa bir düşüncə sahibidir də. Amma bizə verilən, nə bilim, silahın kütləsinin, kəmiyyətindən, nə bilim, filan filan şeylərdən asılıdır. Bəs biz Allah sizə kömək olsun. 39 milyon ton neft istehsal edən Azərbaycan, Azərbaycan xalqının qazisinə 80 manat verirdi. Bəs sonra indi nə edəcək? İndi düşüb 20 milyon tona. İki dəfə azalıb, 17 milyon tona düşüb.
Azərbaycanı böyük bir gələcək gözləmir. Mən sizə açıq deyirəm burada. Yalandan nə bilim belə oldu, ay nə bilim gidərik Zəngəzura gedib çıxarıq nə bilim Atlantik okeanına. Bunlar hamısının ağıldı. Hər birin ağıldı. Haçana qədərin ağıldı, bu da Azərbaycan siyasi elitasının asılıdır. Azərbaycanın düşünən şəxsləri hər gün bunu ictimaiyyətə çatdırmalıdırlar. Oturub oxumaq lazımdır. İqra, yəni dinimizdə də yazılıb da, oxumaq, çatdırmaq lazım insanlarımıza. Yoxsa elə yalandan oturaq, namaz qılaq, dua eləyək, gözləyək ki, güya ki, Rusiyanın, nə bilim, Azərbaycandakı qubernatoru, nə bilim, general qubernatoru sabah insaflı olacaq, daha indən belə rüşvət almayacaqlar. Yox, yalan şeydir. Bunların mahiyyəti oğurluqdur, mahiyyəti korrupsiyadır. Əlbəttə mahiyyəti, təzdən dəyişmək olar. 67 yaşında insanınızı dəyişə bilərsən. Heç qeyri mümkün deyil. 5 yaşında uşağı dəyişmək mümkün deyil. İllər öncə mənim belə bir təklifim vardı ki, küçələrə etiraza məhz konstitusiyadan çıxmaq. Mən xatırlarım ki, bir xanım da oradan da çıxmışdı. Rus dilli bir xanım idi, deyirdi ki, ya za etu konstitusiya, mən bu konstitusiyaya görə Ha, çıxmışam. Bilirsiniz, hanım, o siz qədər... salodur. Üzür istəyirəm sizdən. Bəli. Mən bunu heç kəs ağıl filan vermirəm. Millətlər uzun mübarizələr keçiblər, bilirsiniz. Avropa demokratiyası ilə bugünləri demokratiya olmayıb ki, uzun 150-liklər demokratiya keçiblər, vətəndaş müharibələri keçiblər, qarşı durmalardan keçiblər. Nəsə bir bazis, əsas bir sənəd olmalıdır, əsas bir dayaq nöqtəsi olmalıdır. Və Azərbaycanın dayaq nöqtəsi, Azərbaycan milli elitası üçün, milli demokratik kəsimi üçün Azərbaycan konstitusiyası olmalıdır. Biz onun maddələrinə sökünməliyik. Bizə lazım deyil ki, sabah hansısa partiyalar desin ki, yox, mən özümü buraxıram, nə bilim, mən belə oluram, filan kəsim. Heç nəyi birləşdirmək lazım deyil. Bax, bizim efrimizdə burada, indi mən görmürəm nə qədər, siz görürsünüz. Yüzlərlə 3500. insan var. Vacib deyil ki, kimsə düşüncəsini dəyişsin. Ama Qızıl Qanunda, yəni Qızıl Qanun nədir? Qızıl Qanun Azərbaycandır. Azərbaycanın demokratiyasıdır. Azərbaycanın müstəqilliyidir. Azərbaycanın gələcəyidir. Və bura baxan hər bir tamaşaçının ən azı elementar rifah məsələsidir. Ən azı sosial qarantiyalarıdır. Və bu məsələlər ətrafında nələr etmək olar? Elementar şeyləri var da. Mən heç kəsə demirəm. İnançlı da olmaq olar, inançsız da olmaq olar, ateist olar, deyə, nə bilim, nə istəyir ola bilər. Amma bizim şərəfli tariximiz var, minillərlə tariximiz var. Nə bilim, bir neçə il minillik tariximiz var. Babalarımız və qurucu atalarımız, babalarımız 105 il, 106 il olur artıq bu il. 106 il öncə bizə demokratiya və demokratik cəmiyyət təşkil ediblər. Azərbaycan Xalq Cumhuriyyətini qoyub gediblər və bugün Xalq Cumhuriyyəti bir dəstə, mən bu sözdən çəkinmirəm, banditin və terrorçunun əlindədir. Bəli, terrorçudurlar, terror dövlətinin yanında durmuşlar və Azərbaycanın dünya şöhrətli alimi, yenə də bu sözdən çəkinmirəm, ölüm ayağındadır. Quba Divadoğlunun həyatı hər gün təhlükədədir. Çünki onun sağlamlığında doğrudan problem var. Çünki bu əyyaşlar kimi, üzr istəyirəm ifadəmə görə, kef damaq insanı deyil, ömrü boyu kitab oxumaq, yazmaq, pozmaq, gözün qoymaq, gözünün nurun qoymaq, həm sağlamlığın xərcləməklə məşğul olub və bugün onun həyatı təhlükədədir. Və bugün Nərimanov rayon məhkəməsi, haram olsun Azərbaycanın çörəyi ilə məhkəmə sədrinə və hakimə ki, deyir ki, Qubadoğlu güya pul kəsib. Güya pul kəsib. Həmin məhkəmə hakiminin necə deyim, qanuni qazancından 10 dəfə Quba Divadoğlu bir ayda əmək haqqı alırdı. Niyə kəsməlidir Quba Divadoğlu saxta pul? Niyə kəsməlidir Quba Divadoğlu? Londonda yaşayan övladları bütün xarici universitetlərdə, aparıcı universitetlərdə işləyən və Azərbaycanla hər bir canın qoymağa, nə bilim, qaçqın, üzr istəyirəm, bu ifadələri bəlkə deməməliyəm, atasız böyüyən, üç qardaş, hər şeyə nail olan bir insan nə pulu kəsməlidir? Haradan Qubadi Badoğlu oldu, axı cinayətkar? Bəs utanıb ölmürsünüz, bəs gələcəkdən utanmırsınız? Bəs sabahları
Sabah olmasın. Ümumiyyətlə, bu baxıb yazandığınız bu pullar nəyə lazımdır? Utanmırsınız ailələrinizdən. 3 ay, 4 ay sevinç kampı. O qədər pis oldum ki. Yox, Elə bilirdim, ümidim var idi ki, bəlkə deyəsələr ki, siz deyirsiniz Novruz bayramı ilə bağlı. Elə fikirləşdim ki, birdən deyərlər ki, Novruz bayramına qədər heç olmazsa evdə dustaq olsun, orada baxarıq. O qədər üzr istəyirəm, həyasız və tərbiyəsizdirlər ki. Mən o Polşada məhkəmədə gördüm. Fotomontaj eləmişdilər, nə deyirlər, Photoshop. Mənə pasport göndərmişdilər. Və bunlar belə abırsız, həyasızdırlar. Yəni bu rejimlə Azərbaycan xalqı, tək demokratik ictimaiyyət yox, bütün Azərbaycan xalqı bitirməlidir və bitirəcəkdir. İnşallah, hökmən bitirəcəkdir. Çünki bilirsiniz, gələcək bunların deyil. Bu mənəviyyatsızlıq. Sən bilirsiniz de, indi siz Allah'a şükür ki, məsələn, jurnalistika oxumusunuz, ingilis dilini bilmirsiniz. Amma Qubat bəy, yetim bir kəs ingilis dilini öyrən, iqtisadiyyat üzrə elmlər namizəd ol, doktor ol. Bilirsiniz nə qədər ağır bir həyat keçib və bu günləri sən yaramaz hakim və sənin təyinatın, o nə bilim onun adı, yaramazların Ədliyyə Nazirliyi, prokurorluq, hamısı bir yerdə. Allah onlara lənət eləsin. Üzr istəyirəm. Ola bilsin bu efir ifadəsi deyil. Amma siz Azərbaycanın yaxşı alimin, milli alimin, gözəl alimin məhvə məhkum edirsiniz. Qubat bəyin də oradan həyatına təhlükə var. Yəni bunu hər bir tamaşaçımız bilsin və bilsin ki, hər birimizin, mən birinci boynuma götürürəm, hər birimizin məsuliyyətimizdir. Qubat bəyin Ben. həyatında baş verə biləcək bədbəxtlik. Bilirsiniz, mən sizinlə razıyam. Deyirsiniz ki, Allah lənət eləsin, efir sözü deyil, amma söhbət ondan gedir ki, onları yalnız lənət eləməyəcək. Həm də biz ədalət kürsünə görəcəyik. Məsələn, o Hökmən, Qubad inşallah. Əlbəttə ki, Badoğları mənim şübhəm yoxdur. məhkəməni kəsəndə, o hökmü kəsəndə, İlham Əliyevə güya qalib gəlib onu prezident elan edən Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev də. Fərhad Abdullayev həbsxanada olacaq. O bunu bilməlidir. Bəli, İlham Əliyev özü Beynəlxalq Cinayət Məhkəməsində oturacaq. Elə Azərbaycan vətəndaşlarına tutmuş olduğu tuğya, Bilirsiniz, divanı yəni işgəncələrə görə. yanlış. Amma onu prezident kürsüsünə əyləşdirənlər, bu seçkini saxtalaşdıranlar, o seçki komissiyalarının üzvləri ki, o saxtakarlıqla məşğul olublar. O politoloqları ki, cəmaatın beynini yalan fikirlərlə, dezinformasiyayla doldurublar. O narrativi yayanlar, o televiziyaların rəhbərləri. Biz bunu görə-görə tarixdən gəlmişik. Onlar sadəcə o tarix oxumurlar. Onu bilməlidirlər. Fərhad Abdullayev eyni mantiyasını ona geydirəcəklər və oturadacaqlar onu məhkəmədə. Təbii, Çünki o özün cinayət baş törədib. İlham məsələ. Əliyevə deməklə ki, sən seçilmisən və sən and içə bilərsən. Özdə nəyə? Quran and içə bilərsən.